Əli bəy, son zamanlar sizin və AXCP ətrafında baş verənlər nədir? Nə baş verir? Repressiyaların növbəti mərhələsi. Qeyri-adi heç nə yoxdur. 19 martda İlham Əliyev bu dırnaqarası Novruz təbrikində açıq anons etmişdi ki, koronavirusun indiki yayılma mərhələsində vəziyyət gərginləşərsə, müxalifət də təcrid olunacaq. O müxalifət demir, artıq çıxışın əvvəlindən göründü ki, Milli Şuranı, Xalq Cəbhəsini qəst eləyərək müxalifətin, real müxalifəti hətta düşmən elan elətdi, 5-ci kolon elan elədi və onların təcrid edilməsinin tarixi zərurət olacağını açıq ifadə elədi. Görünür ki, hüquq mühafizə orqanları da bu çıxışı özlərinə rəhbər göstəriş kimi nəzərdə tutublar və ona görə də baxmayaraq ki, bütün dünyada COVID-19'la mübarizə prioritetdir. Azərbaycanda çox təəssüf ki, müxalifətlə mübarizə, dırnaq arası, müxalifətə qarşı repressiya bu koronavirusla mübarizəni arxa plana keçirdi. Azərbaycan hökuməti bugün dünyada əsasən müxalifətə qarşı təzyiqləri ilə gündəmə gəlir. Və təsadüfü deyil ki, həmin çıxışdan dərhal sonra Milli Şura Koordinasiya Mərkəzinin üzvü Tofiq Yaqublu şərlənərək həbs olundu. Xalq Cəbhəsinin fəalı Aqil Hümbətov şərlənərək ruhi dispanserə yerləşdirildi. Bir sıra ictimai siyasi fəallar həbs olundular. O cümlədən həm Müsəlman Birliyi Hərəkatından, həm ADR Hərəkatından hərəsinin iki nəfər. Əli bəy, xoş gördük. Xoş gördük. Əli bəy, son zamanlar sizin və AXCP ətrafında baş verənlər nədir? Nə baş verir? Repressiyaların növbəti mərhələsi. Qeyri-adi heç nə yoxdur. 19 martda İlham Əliyev bu dırnaqarası Novruz təbrikində açıq anons etmişdi ki, koronavirusun indiki yayılma mərhələsində vəziyyət gərginləşərsə, müxalifət də təcrid olunacaq. O müxalifət demir, artıq çıxışın əvvəlindən göründü ki, Milli Şuranı, Xalq Cəbhəsini qəst eləyərək müxalifətin, real müxalifəti hətta düşmən elan elətdi, 5-ci kolon elan elədi və onların təcrid edilməsinin tarixi zərurət olacağını açıq ifadə elədi. Görünür ki, hüquq mühafizə orqanları da bu çıxışı özlərinə rəhbər göstəriş kimi nəzərdə tutublar və ona görə də baxmayaraq ki, bütün dünyada COVID-19'la mübarizə prioritetdir. Azərbaycanda çox təəssüf ki, müxalifətlə mübarizə, dırnaq arası, müxalifətə qarşı repressiya bu koronavirusla mübarizəni arxa plana keçirdi. Azərbaycan hökuməti bugün dünyada əsasən müxalifətə qarşı təzyiqləri ilə gündəmə gəlir. Və təsadüfü deyil ki, həmin çıxışdan dərhal sonra Milli Şura Koordinasiya Mərkəzinin üzvü Tofiq Yaqublu şərlənərək həbs olundu. Xalq Cəbhəsinin fəalı Aqil Hümbətov şərlənərək ruhi dispanserə yerləşdirildi. Bir sıra ictimai siyasi fəallar həbs olundular. O cümlədən həm Müsəlman Birliyi Hərəkatından, həm ADR Hərəkatından hərəsinin iki nəfər fəalı da jurnalistlər həbs olundular və şəxsən mənə yaxın olan bir sıra funksionerlər həbs olundular. Köməkçim Faiq Əmirli şərlənərək həbs olundu. İctimai əsaslarla mühafizəçim Ruslan Əmirov şərlənərək həbs olunub. AXC Ali Məclisinin üzvü və sosial şəbəkələrdə partiyanın fəal funksionerlərindən olan Nicat Abdullazadə şərlənib həbs olunub. Bunların hər birinə 30 sutka inzibati həbs veriblər. Bu gündə yenə partiyamızın fəal funksionerlərindən Baba Süleymanın həbs olunması haqqında məlumat var və çox maraqlıdır ki, artıq məhkəmələr heç məlumat da vermirlər. Artıq heç biz bilmirik ki, ona nə cəza veriblər. Hələlik bu sahədə qədər müəyyənləşməyib. Və bu təzyiqlər davam edir. Dünən də özümə qarşı müəyyən təzyiqlər oldu. Bunların hamısı həmin o İlham Əliyevin elan elədiyi ölkə müxalifətini təcrid etmə əməliyyatının tərkib hissəsidir. Və təsadüfü deyil ki, Washington Post başda olmaqla dünyanın onlarca nüfuzlu kütləvi informasiya vasitəsi məhz Azərbaycandakı avtoritar hakimiyyətin COVID-19'la mübarizəni müxalifətə qarşı repressiya fürsətinə çevirdiyini açıq şəkildə vurğulayıb. Hüquq müdafiə təşkilatları bütün dünyada həyəcan təbli çalırlar ki, Azərbaycan hakimiyyəti koronavirusla mübarizəni özü üçün müxalifətə qarşı bir fürsətə çevirib. Yəni, ölkə adına adam utanır. Ölkəni görür, nə günə gətirib çıxardılar. Bu adamların müxalifətə qarşı qorxusu mu, nifrəti mi, hiddəti mi, hansı həddədir ki? Heç demək olar ki, bu ölkənin xilası üçün koronavirusla mübarizə keçib arxa plana işləri, gücləri, müstəqil fikirli adamlarla, mətbuat nümayəndələri ilə mübarizə aparmaqdan ibarətdir.
Sosyal şəbəkədə qeyd edilir ki, sizin həbsinizə hazırlıq gedir. Siz bu ehtimalı nə qədər real sayırsınız? Mən son illərdə heç bir gündə bunu istisna eləməmişəm. Mən istisna eləmirəm. Əgər mənim rəhbər olduğum partiyanın bu saatda 9 nəfər üzvü siyasi məhbusdursa, bir müddət əvvəl 16 nəfər idi. Əgər mənim bütün müavinlərim, müşavirlərim, köməkçiyim, sürücüyüm, mühafizəçiyim, qaynım, əmboğlu hamısı siyasi məhbus olub ya indidirsə, belə bir şəraitdə, belə bir total repressiya şəraitində əlbəttə ki, mənim də həbs olunmam hər zaman mümkün ola bilər. Bunu istisna eləmirəm mən. Amma bu nəyi dəyişəcək ki? Bu heç nəyi dəyişməz. Nə mənim mövqeyimi dəyişməz, nə də heç nəyi dəyişməz. Buyurun. Yeni Azərbaycan, Hakim Yeni Azərbaycan Partiyasının sosial şəbəkələrdə sizinlə bağlı paylaşımları var. Siz insanları küçələrə çağırırsınız, mübarizəyə səsləyirsiniz. Bununla bağlı fikrinizi bilmək istəyirəm. Yəni, həqiqətən mi belə bir çağırmışsınız mı küçələrə insanları? Xeyr, əlbəttə ki, yox. Bilirsiniz, biz hələ bu karantin elan olunmamışdan əvvəl biz açıq elan eləmişdik ki, biz karantinin dəstəklənməsinin tərəfdarıyıq. Daha doğrusu, biz hökumətdən xeyli əvvəl elan eləmişdik ki, mütləq sıx karantin tədbirləri görülməlidir. Və Milli Şura olaraq, Xalq Cəbhəsi olaraq açıq-aşkar müraciət eləmişdik xalqa ki, bütün toplantılar dayandırılmalıdır. Nəinki böyük toplantılar, hətta ən xırda partiya toplantıları belə tərəfimizdən ləğv edilib, Azərbaycanda rəsmən bu karantin qaydaları tətbiq olunana qədər, biz daha əvvəl elan etmişik karantin qaydalarını. Ona görə də bu tamamilə əsassız bir söz söhbətdir və xüsusən də nəzərə alaraq ki, biz bir mənalı şəkildə dinc mübarizə tərəfdarıyıq. Biz hər zaman demişik ki, biz yalan əllərimizlə, dinc şəkildə, əlimizə heç nə götürmədən, dinc və konstitusion mübarizəmizlə sonunda qalib gələcəyik. Bizim mübarizəmiz Azərbaycanda hüququn üstünlüyünü təmin eləməkdən ötürüdür. Biz hər bir zorakılığı bir mənalı şəkildə istisna edirik. Və yeri gəlmişkən təşəkkür edirəm Ramin bəy bu sualınıza görə. Əslində, YAP Gənclər Birliyinin bu paylaşımı səriştəsizdirlər axı, bacarıqsızdırlar axı. Özlərinin məkirli planlarını ifşa etmiş oldu. Çox açıq şəkildə bu paylaşımla cəmiyyət qarşısında etiraf elədilər ki, məni şərləmək senariləri üzərində düşünürlər. Kimə inandıracaqsınız bunu? Dünyaya mı, Azərbaycan xalqına mı? Əli Kərimli bütün çıxışlarında dinc mübarizəyə səlaqətindən danışır və təkcə danışmır. 30 ildir mübarizədədir, bir dəfə hər hansı bir zorakılıq aksiyasında iştirak eləməyib. Hər zaman zorakılığın əleyhinə olub. Xalq cəbhəsinin bütün üzvləri sədaqətlidir bu mübarizəyə. Biz 30 min adamla oturaq miting eləmişik, amma bir nəfər orada polisə əl qaldırmamışıq. Biz dinc mübarizəyə həmişə sədaqətli olmuşuq, bundan sonra da belə olacaq. Hesab edirəm ki, Yeni Azərbaycan Partiyasının səhifəsində rəsmən ünvanıma bu şərin deyilməsi, mənim ağır cinayətdə ittiham olunmağım mənə qarşı hazırlanan cinayətin anonsudur. Əslində, onlar özləri bilmədən öz əməllərini ifşə ediblər və cəmiyyəti, o cümlədən dünya ictimaiyyətini bu əməlləri ilə faktiki xəbərdarlıq ediblər ki, mənə qarşı belə sərsəm, əsassız, qanundan kənar ittihamlar irəli sürməyə hazırlaşırlar. Nə Azərbaycan xalqı bunu ciddiyə almaz, nə dünya birliyi. Əli bəy, sizcə hadisələrin məcrası nəyə gedir? Yəni, proses nəyə gedir? Maraqlı sualdır. Bilirsiniz, baxmayaraq ki, dünyadan böyük baskılar var, hərçənd ki, hökumət hesablamırdı bunu. İndi koronavirusla mübarizə dövrü, 10 minlərlə insan ölür bütün dünyada, bütün dünya siyasətçilərinin, parlamentarlərinin, medianın nəzərində COVID-19-la mübarizədir. Ona görə də hökumət hesab edirdi ki, yaxşı fürsətdir. Müxalifətlə çoxdandan planlaşdırdığı repressiyaları başa çatdıra bilər. Amma buna baxmayaraq, etiraf eləmək lazımdır ki, hökumət məyus edildi və çox ciddi beynəlxalq birliyin təpkisi var. Və bu təpkiyə baxmayaraq, amma hökumət səhv yolunu davam edir. Bax, bu çox maraqlıdır. Bütün dünya İlham Əliyevi öz əməlləri ilə ifşa eləyir. Mən sizə bir müqayisə deyim. Məsələn, 2018-ci ildə Azərbaycanda növbədən kənar seçkilər keçirildi və saxtalaşdırıldı. Ondan sonra 9 fevralda parlament seçkiləri növbədən kənar keçirildi, o da saxtalaşdırıldı. Mən sizi əmin edirəm ki, beynəlxalq medianı diqqətlə izləyən adam kimi, İlham Əliyevin 19 martda müxalifəti düşmən elan etməsi ilə bağlı etdiyi çıxış dünya mediasında həmin o saxta seçkilərdən daha çox yayılıb və daha çox təpki görüb həmin çıxış.
Təsəvvür edirsiniz, adam oturduğu yerdə özünə qarşı böyük bir problem yaradır. Bu elə belə deyil, əlbəttə o ekran qarşısında tərəfdarlarına təsəlli vermək üçün Avropanı da heç kim elan eləyə bilər, Avropa parlamentinin qərarlarında kağız parçası elan eləyə bilər, amma özləri bilirlər axı elə deyil. Və bütün dünya Azərbaycanı nümunə göstərərək, Azərbaycandakı avtoritar rejimi nümunə göstərərək, bütün dünya birbaşa avtoritar rejimlərin koronavirustan öz xalqlarına qarşı istifadəsini məhkum edir. Amma buna baxmayaraq rejim dayanmır. Həbslər davam edir. Dedim ki, biraz əvvəl baba Süleyman da həbs olunub. Dünənlərdə həbslər var idi. Və bütün bunlar nəyi göstərir? Azərbaycan hökuməti görünür, xalqın çox narazı olduğunu bilir. Xalqın bu narazılığının hansısa bir partlayışa çevriləcəyindən ehtiyatlanır və öz aləmində strukturlaşmış müxalifəti sıradan çıxarmaq istəyir. Amma bu çox səhv siyasətdir. Niyə görə səhv siyasətdir və bu merang effekti ilə əks nəticə verə bilər? Çünki onsuz da müxalifət və ya müxalifətin bir neçə lideri hər hansı sosial partlayışı yaratmır. Bütün dünya təcrübəsi bunu göstərir. Əgər xalq həddindən artıq çox narazıdırsa, xalqın narazılığını aradan qaldırmaq haqqında düşünmək lazımdır. Yoxsa ki, olmasın Əli Kərimli, olmasın başqa müxalifət liderləri, əgər xalq narazıdırsa, yüz minlərlə insan dəyişiklik istəyəcəksə, onlar bir yolunu tapacaqlar. Başqa adamlar çıxacaqlar ortalığa, heç kimin tanımadığı adamlar çıxa bilər ortalığa. Ona görə də bu çarə deyil. Amma Azərbaycan hökuməti beyninə yerləşdirib ki, əgər strukturlaşmış və prinsipial mövqeli müxalifəti təcrid eləsək, çünki Azərbaycan xalqı susub vəziyyətlə barışacaq. Çox səhv bir gözləntidir. Mümkün deyil. Azərbaycan xalqı artıq yüz minlərlə öz taleyinə, belə deyək, biganə deyil, öz taleyindən narahatdır, haqlarını istəyir. Biz də onun əslində tərcümanıyıq. Bizim tələblərimiz xalqın içindən gələnlərdir. Biz nə deyirik? Biz demirik ki, miting eləyin. Biz demirik ki, karantin qaydalarına tabi olmayın. Biz deyirik ki, evdə oturmağa məcbur olmuş insana pul ver, ac qalmasın, dərmansız qalmasın. Bunu demək cinayətdir mi? Buna görə adamı düşmən mi elan edirlər? Bu çox səhv siyasətdir. Heç bir perspektivi yoxdur. Birincisi ona görə perspektivi yoxdur ki, mən də daxil olmaqla Azərbaycanda insanların, müxalifət rəhbərlərinin, funksionerlərinin həbs olunması onsuzca etiraz səsini tamamilə kəsməyəcək. Birinci buna görə səhvdir bu. Etiraz səsi ucalmaqda davam edəcək. Ən azı Azərbaycandan kənarda yerləşən internet televiziyaları imkan verməyəcək ki, burada tamamilə senzura yaransın. Dünənləri mən yox idim efirdə, amma hörmətli Cəmil müəllim danışırdı, Sevinç xanım danışırdı, başqa adamlar, xalq özü danışırdı. Ona görə də hesab edirəm ki, birinci buna görə səhv edirlər, mənli mənsiz Azərbaycandakı müxalifət rəhbərlərinin olub-olmamağından asılı olmayaraq, Azərbaycandakı tənqidi sözü artıq susturmaq mümkün deyil. Bunu anlamalılar. İkincisi isə xalqı narazı salan problemləri aradan qaldırmaq lazımdır. Əgər o problemlər olduğu kimi qalırsa, insanları evdə ac saxlamağa məcbur edirsənsə, əgər dünyanın dörd bir cuşəsinə xərclədiyin pulları bu millətə xərcləmək istəmirsənsə, pulun ola-ola, rezervlərinlə, dövlət büdcəsindəki profisinlə, öynə-öynə, insanlara pul vermirsənsə, o zaman insanlar narazı qalmaqda davam eləyəcək. Və bu proses uzanarsa və xüsusən də değişdim müxalifət sıradan çıxarılarsa, Azərbaycanı daha pis perspektiv aparır. O cümlədən hökumətin özü baxımından. Sosial partlayış daha yaxşı perspektivdir hökumət üçün. Bir var ki, normal hüquq çərçivəsində fəaliyyət göstərən, parlamentdə, parlamentar sistemin tərəfdarı olan, ciddi şəkildə demokratik, konstitusiya mübarizə aparan, bir müxalifət səni tənqid eləsin və dinc demokratik seçki yolu ilə dəyişikliklərə çalışsın. Bir də var ki, artıq boğaza yığılmış kütlə bir sıra mərkəzi şərq ölkələrində, yaxın şərq ölkələrində olduğu kimi sosial partlayışla çıxsın kütlələrə. Hökumət özü bunu təşviq eləməməlidir. Nəyə nail olacaqsan ki, məyər bu günləri Əli Kərimlinin, Milli Şura, Xalq Cəbhəsi rəhbərliyinin, başqa müxalifətçilərin təcrid olunması ilə insanların qarnı doyacaq? Onlar hökumətdən daha razı qalacaqlar. Onlar deyəcəklər ki, yaxşı edirsiniz, bütün dünyada koronavirusla mübarizə dövründə karantində oturan adamlara kömək edirlər, amma siz yaxşı edirsiniz, bizə kömək eləmirsiniz. İnsanların qeydinə qalmaq lazımdır, problemləri həll eləmək lazımdır, zərərin yarısından qayıtmaq lazımdır. İndi seçilmiş siyasət Azərbaycanı
çox negatif istiqamətə, təhlükəli istiqamətə aparır və Azərbaycan hökumətinin ağlı çatmalıdır ki, dayansın. Əli bəy, həbslərdən danışırız. Xeyri Cəhbəçi, Milli Şura üzvü həbs olunub. Siz partiya sədri kimi, partiya, AXCP, Milli Şura hansı addımlar atmağı düşünürsünüz? Məhkəmə, hüquqi müstəvidə hansı addımlar atacaqsınızmı? Hüquqi müstəvidə bütün addımlar atılır. Bütün həbs olunan deməli, cəhbəçilərin, müxalifətçilərin, vəkilləri var. Onlar apellyasiya şikayətləri verirlər. Heç kim baxmasa da o şikayətlərə. Yəni bizim məhkəmələrdə ədalət axtarışımız yoxdur. Bizim məhkəmələrdə ədalət yoxdur. Amma o şikayətlər gedəcək Avropa məhkəməsinə. Ondan ötürü o şikayətlər verilir. Eyni zamanda biz vaxtaşırı ölkədə baş verənlərlə bağlı bəyanatlarla çıxış edirik və bizim bəyanatlarımız bütün dünyada yayılır. Tofiq Yaqublu həbs olunandan sonra Milli Şura tərəfindən artıq 5 bəyanat bütün dünyaya çatdırılıb son hadisələrlə bağlı. Hökumətin bax bu koronavirusla mübarizə bəhanəsi ilə müxalifətə qarşı represiyalarını əhatə edən, həmin bu baş verənləri dünyaya çatdıran 5 ayrı-ayrı sənədlə bütün dünyaya çıxış eləmişik. Ən əsası isə xalqımıza üst tuturuq. Bizim üst tutacağımız ən böyük instansiya xalqımızdır. Xalqımız görür ki, onun sözünü demək bu qədər risklidir. Xalqımız görür ki, onun haqqını müdafiə eləmək bizlərə neçəyə başa gəlir. Xalqımız bunun fərqində olmalıdır. Siyasətə qarışmalıdır. Xalqımıza səhv yol göstəriblər. Başını sal aşağı, öz həyatını yaşa, siyasətə qarışma, güya sən siyasətə qarışmasan həyatın yaxşı olacaq. İndi sübut olundu ki, elə deyil. Siyasətə qarışmaq, hüquqlarını bilmək, hüquqların uğrunda mübarizə aparan insanlara dəstək verməyi bacarmaq lazımdır. Və Azərbaycan xalqı bizim ən böyük dayağımızdır. Günü-gündən o xalqın dəstəyinin artdığını görürük. Hökumət də bunu görür. Ona görə də əslində bizə qarşı son baş verənlərin bir səbəbi də müxalifətlə xalqın arasında yaranmış birlikdən doğmuş qorxudur. Bunu açıq bəyan edirəm. Əlbəttə ki, mənim canlı yayın müsahibələrimdə son vaxtlar 20 min nəfərə qədər adamın canlı izləməsi hökuməti çox ciddi narahat edib. Hökumət bunun qarşısına heç nə qoya bilmir. Xalqla danışa bilmirlər. Xalqın qarşısına çıxıb bizim bir dənə əsaslı, argumentli tənqidimizi cavablandıra bilmirlər. Bizimlə heç olmasa, birbaşa olmasa da qiyabi debat apara bilmirlər. Çıxsınlar, bizim dediklərimizi təkzib eləsinlər, eləyə bilmirlər. Və onların yalanına xalq inanmır. Bizim doğrularımıza inanır. Və bizim ən böyük gücümüz, dəstəyimiz xalqımızdır. Biz əlbəttə həbsləri bugün durdura bilmərik. Mən də daxil olmaqla hər birimizi həbs eləyə bilərlər. Amma bu hökumətə heç nə verməyəcək. Bu günləri nə digər cəhbətçilərin, Milli Şura rəhbərliyinin həbs olunmasına görə İlham Əliyev tərəfdarlarını artırmayıb, sabah da Əli Kərimli və başqalarının həbs olunmağına görə onun tərəfdarları artmayacaq. Əksinə, müxalif mövqe cəmiyyətdə güclənəcək. Ona görə də hesab edirəm ki, bu günləri, bu represiyaları durduracaq ən böyük qüvvə Azərbaycan xalqının ictimai fikridir. Baxın, heç kimi hansı nə baş verməyindən asılı olmayaraq, hətta mənim həbs olunmağım şəraitində də küçələrə çağırmıraq. Karantin qaydalarına əməl edin. Amma əlinizdə böyük silah var. Yüz minlərlə insan düşüncələrini həmin bax bu YouTube, Facebook, Twitter, Instagram, bütün sosial şəbəkə müstəvilərində ifadə eləsin. Azərbaycan xalqı göstərməlidir ki, o özü narazıdır. Onun narazılığı bizim çıxışlarımızla bağlı deyil. Biz olsa-olsa onun dərdini dilimizə gətiririk. Amma əslində bu sözlər onların sözüdür. Siz, əziz həmvətənlər, istəmirsinizmi ki, Azərbaycanın milli sərvətlərinin bir qismi bu ağır günlərdə sizə verilsin? Siz istəmirsinizmi ki, ölkədə bizim uşaqlarımıza uşaq pulu verilsin? Siz istəmirsinizmi ki, yenə də icbari tibbi sığorta ertələnməsin və elə bu il tətbiq olunsun? Niyə görə büdcədə kəsmək lazım gələn kimi mütləq tibbi sığortadan başladılar? Niyə görə pul çatışmır bəhanəsi ilə uşaq pulunu vermirlər? Niyə görə bugün evində oturmuş insanlara başqa ölkələrdə olduğu kimi pul verilməsin? Bu sizin tələbiniz deyilmi? Biz sizin tələbinizi dilə gətiririk və ona görə də hökumət tərəfindən düşmən elan olunmuşuq. Ona görə də çox saylı və çox çeşidli təzyiqlərə məruz qalırıq. Amma Allahın köməkliyi ilə, xalqımızın dəstəyi ilə bütün bu ağır mərhələləri keçəcəyik. Koronavirusla mübarizə də keçəcək. Allah eləsin ki, az itki ilə keçsin. Bu ağır represiya zamanları da keçəcək. Azərbaycan tarixində sizə əmin eləyirəm ki, bu avtoritarizm dövrü
qara bir ləkə kimi qalacaq. Azərbaycanın önü açılacaq, Azərbaycanda çox partiyalı sistem qurulacaq, Azərbaycan xalqının haqq və hüquqları özünə qayıdacaq, amma öz başına olmayacaq. Böyük mübarizələrlə olacaq. Hal-hazırda da biz o mübarizənin içindəyik. Mənəvi də olsa, qəlbində də olsa bu mübarizədə bizimlə həmrəy olan hər kəsə təşəkkürlər. Var olun, bütün mübarizəmiz hamısı sizdən ötürüdür. Təşəkkürlər, Əli bəy. Sağ olun.